İzləyicilər, Xırdalan şəhərində 5 nömrəli məktəbin tam yaxınlığında 2 mərtəbə, 6 otaq, kürsülü, mərtəbə arası monolit bir maşın həyətinə rahat şəkildə saxlaya bilərsiniz. Əla bir evdir, qiymət əla bir qiymət. Həyəti görürsünüz. Gəl. Deməli, birinci mərtəbəyə daxil oluruq. Kürsülü, kupçalı, düz 5 nömrəli məktəbin yaxınlığında. 2 mərtəbə, 6 otaq, qiymət çox əla bir qiymətdir. Balaca bir yerdə dəydik bir-birimizə. Bir belə istəyirəm. Birinci mərtəbədə qonaq otağı, burada mətbəx, burada balaca bir uşaq yataq otağı, burada da sanuzelimiz. Qeyd elədim, mərtəbə arası iki mərtəbə arası beton monolitdir. Qalxaq ikinci mərtəbəyə. İkinci mərtəbəyə qalxırıq. İkinci mərtəbədə bir yataq otağı, iki yataq otağı, üç yataq otağı, dörd yataq otağı və sanuzel. Qiymət 113 min manat. 2 mərtəbə, 6 otaq, tam paket kupça. 105 nömrəli məktəbin yanında yerləşir. 113 min manat. Əlavə sual olsa əlaqə nömrəsi var. Zəng edib məlumat alıb gəlib evə yerindəcə baxa bilərsiniz. Vaxt ayırıb izlədiyiniz üçün çox sağ olun. Videonun altına xoş sözlər yazmağı unutmayın.